Salam əziz şagirdlər, hər vaxtınız xeyir olsun. Bugün mən sizlərə 5-ci sinif Namazov test kitabından 10 kəsilən toplanması, çıxılması A variant testinin suallarını izah edəcəyim. Keçək 1-ci suala. Sual 1. Kitab 125 üstə gedə 1 tam 1006 üstə gedə 4 tam 1405 ifadəsinin qiymətini tapın. Bunlar gəlin 6-da toplayaq. Kitab 125. Biz bilirik ki, 10 kəsirə 6-da toplayanda vergül işarələri 6-da düşməlidir. Deməli, tam isə tam isə 6-da düşməlidir. Kəsirsə, kəsirsə 6-da düşəcək. Vergül, birinci vergül işarəsini qoyursunuz. 4 tam, 4, 5, 5. Burada boş qalan yerə bir dənə 0 artırırız. Burada toplayanda 11, 1 yaza 1 yadda, 10 yadda da 1, 11, 1 yaza 1 yadda, 6 yadda da 1, 7, vergül hesabına vergül işarəsi qoyursunuz. 3, 4, 7. 7 tam 1711. Cavab olacaq A bəndi. Keçdik 2-ci suala. 2-ci sualda belə bir tənlif verilir. Məhsul çıxılan, x bir məhsul çıxılan. Məhsul çıxılan tapmaq üçün məlum azalandan fərqli çıxmalıyıq. Yəni 192 tam 13-dən çıxırıq 99 tam 99-u. Burada 6-da çıxaq. Boş qalan yerinə 0 artırırıq. Vergül işarələri 6-da düşür. 10-dan 9 çıxana qalır 1, burada qalır 2. 12-dən 9 çıxana qalır 3, vergül işarəsi 1 qalır. 11-dən 9 çıxana qalır 2, 8 qalır. 18-dən 9 çıxanda qalacaq 9. 9. 92-dən 131. Yəni x-in cavabı oldu 92-dən 131. Cavab yəni deməndir. D. Keçdik 3-cü suala. Kitab 173 çıxılsın 1 tam 1000-də 99 üstə gedək. Boş tam yerinə x yaza bilərsiniz. Bərabər 4 tam 5-ə. Birinci bulan ikisini çıxaq. Yəni bir qıraqdan çıxırıq. Buradan çıxaq. Kitab 173. Vergül işarəsini altı yazırsınız. Biz qaldırım yuxarı. Aha. Deməli 1 tam 1000-də 99. Burada boş qalan yerə 0 artırırız. 10-dan 9 çıxanda 1 qalır, 2 qalır. 12-dən 9 çıxanda 3 qalır. 6-dan 0 çıxanda 6 qalır. Burada qalır 1. Deməli, oldu 1 tam 1000-də 631. Üstə gələk 2 bərabər 4 tam 5-ə. Məhsul toplamı tapmaq üçün cəmi mənim toplamı çıxarsınız. Deməli, 4 tam 15-dən çıxırıb 1 tam 1000-də 631-i. Burada 2-dən 0 artıracaq. Çıxırıq yenə. 10-dan 1 çıxanda 9 qalır. 9-dan 3 çıxanda 6 qalır. 4 qalır. 14-dən 6 çıxanda 8 qalır. 3-dən 1 çıxanda 2 qalır. Yəni x oldu bir sözdən 2 tam 1000-də 869-a. Hansı bənd olur? A bənd. Dördüncü sual. A bərabər 3 tam 12 çıxılsın, 1 tam 105. Bunu hesablayıb cavabını yazaq. 3 tam 12-dən çıxır 1 tam 105. Vergül 1, 0, 5. Boş qalan yerə 0 artırdıq. 10-dan 5 çıxanda 5 qalır. 1 qalır, 2 qalır. Demək, A oldu 2 tam 115. Sonra B-ni hesablayaq. B bərabərdir. 1 tam 128, üstə gələk 1 tam 97. 1 tam 128, üstə gələk 1 tam 97. Toplu 8-in üstə gələk 15 bir yadda, 11 yadda da 1, 12 bir yadda, 2, 3. B oldu 3 tam 125. C-nin qiymətini tapaq. İkidən çıxırıq, bir tam 128-i. Şov, kim vergülü sonundadır? Natural adın vergülü, vergül işarəsi sonunda olur. Burada boş qalan yerə 2-dən 0 artırırız. 10-dan 8 qaldı. 2,
9'dan çıxdı 7 qalır. 1-dən 1 çıxanda 0 qalır. C olur 0-dan %72. Deməli A oldu 2-dən %15. B oldu 3-dən %25. C oldu 0-dan %72. Bunlar az hansırdır. Yəni böyükdən kiçiyə doğru müqayisə etmək. Burada tam hissəsi böyük olan 3-dür. Deməli bu ən böyükdür. B sonra 2 tam 3-dən kiçikdir. Ən kiçiyi də C olacaq. Çünki tam hissəsi 0-dır. B, A, C. Deməli. Beşinci sual. 400 üstə gələk. 5-də 4 bərabərdir. A tam 10-da B. Olarsa A plus B çıxılsın. 23-10-dakini tap. 4-3-ü 10-u kəsə çevirirsə edəcək. Yəni 3-ü 4-ü bölündə 0-75 alınır. Üstə gələk. 4-ü 5-ə bölündə 0-8 alınır. Bərabər olur A tam 10-da B. Toplayaq. 0 artırdıq. 5 olmuş bir yadda 1. 1 tam 155. 1 tam 155 bərabərdir. A tam B. Demək, tam hissə tam hissə uyğun. Demək, A 1 olacaq. B də olacaq. A 1 olacaq uşaqlar. A 1 olacaq. Tam hissə. B də olacaq. Kəsirsə də 5. Gətirib yerinə qoyuruq. A-nın yerinə 1 qoyuruq. B-nin yerinə 55 qoyuruq. Çıxılsın. 23-12. Bərabərdir. 56 çıxılsın 23.12. 56-dan 23.12-ni çıxırıq. Bunun vergül sonundadır. 12 çıxanda 8 qalır, vergül 5-dən 3 çıxanda 2 qalır, 5-dən 2 çıxanda 3 qalır. Olur 32.8. Deməli. Sual aldı. 2 ardıcı tək naturalların cəmi 2-dən 125, 15-dən 17 və 6-dən 105 ədədlərin cəminə bərabərdir. Bu ədədlərin bölümünü tapın. Söhbət 2 ardıcı tək ədəddən gedir. 1-ci ədəd olsun 2, 2-ci ədəd olacaq. Tək ədədlər 2 artırır. X plus 2. Bunların cəmi bərabərdir. Bunların cəmi qıraqda hesablayaq. 2-dən 125 vergül işarəsi altında düşməlidir. 15-7 0 artırdıq. Vergül 6, 105. Başlayır toplama. 5, yox 10. 0 yada 1 yada. 9 yada 1, 10. 0 yada 1 yada. Vergül 7, 6, 13 yada 1. 14 1 yada. 1, 2 yada 1 var. Kəsirsə də 0 olanı artıq olaraq yazılmır. Deməli, bunların cəmi 24-də bərabərdir. X üstə gələk x plus 2 bərabərdir 24-də. 2x üstə gələk 2 bərabərdir 24. Məhsul toplanan tapmaq üçün cəmi məlum toplanan çıxırıq. 2x bərabərdir 22. X də bərabərdir. Yenə tənliyə aldım. Məhsul vuruq tapmaq üçün hansı məlum vurqa bölürük. X də bərabər olacaq 11-ə. Bu ədədlərin böyüyü istəyir. Demək, birinci ədəd x idi. X 11 isə ikinci ədəd x plus 2, yəni 11 plus 2 olacaq 13. Bu da olacaq böyük ədəd. Cəbəndir. Sual 7. Deməli, belə bir təklif edir. Bura n çıxsa n-ə, məhsul çıxılan kimi baxsaq, məhsul çıxılanı tapmaq üçün məlum azalandan 2-dən 1-dən, yəni çıxırıq fərqi. 1 tam 1097-ni. Altda çıxaq 2-dən 1-dən çıxırıq. Vergül işarələri altında düşməlidir, yenə deyirəm. 10-dan 7 çıxılır, 3 qalır, bu da qalır 0. 10-dan 9 çıxılır, 1 qalır, qalır 1. 1-dən 0 çıxılır, 1, vergül. 2-dən 1 çıxanı 1. Deməli, M çıxaq, N bərabər oldu. 1 tam 1-də 113-ə. Gətirib, burada M çıxaq, N üstə gələk 7-23 tap deyir. Gətirib, M çıxsın, N yerinə 1 tam 1-də 113 yazırıq. Üstə gəlirik, 7-23-ə. Yenə 6-da toplayaq. 1 tam 1-də 113, üstə gələk 7 tam 123. 0 artırdıq, 3. 4, 3, 8, 8 tam 1000-də 343. B variantı. 8-ci sual.
Birinci yeşti 17,2 kilogram, ikinci yeşti isə birincidə 1,8 kilogram az, üçüncü yeşti isə ikincidəkindən 1,5 kilogram çox pomidor var. Üç yeşti isə kilogram pomidor var. Cəmisdir yəni. Birinci yeşik. İkinci yeşik. Üçüncü yeşik. Bir də bunların cəmi. Birinci yeşikdə konkret olaraq 17,2 kilogram pomidor var. İkinci yeşikdə isə birincidən 1,8 kilogram az. Deməli, birinci yeşikdəki pomidordan 1,8 kilogram çıxsaq, ikinci yeşikdəki pomidorun 8-ci para. Burada daha şifa çıxa bilərsiniz. 12-dən 8 çıxanda 4 qalır. Vergül sədən vergül qoyuruq. Qaldı 6. 6-dən 1 çıxanda 5 qalır. Bir də qaldı kənarda tək. 15,4. Uşaqlar, belə çıxa bilmirsinizsə, şifayı 6-da çıxmayınsınız. Mən səbir müsaitmə deyə belə çıxıram. Üçüncü yeşikdə isə ikincisindəki 1,2 kilogram çox deyir. Deyir, çox deyirsə, ikinci yeşikdə bu qədər var idi axı. Üstünə gəlməliyik. 15,4-dən üstünə gəlirik, 1,5 eşik. Bərabər. 4-dən üstünə 5 kilogram 9, vergül 5, 1, 6, 1 qaldı kənar. 16,9. İndi bunların cəmisidir. Cəm deyirsə, bunları nə edirik? Topluyuruq. 17,2, 15,14, 16,9. 6, 5, 15, 15 edir bir yadda. Vergül satan vergül. 12, 18 yadda 1, 18. Bir yadda 3, yadda 1, 4. Demek cəmi olacaq 48,5 kilogram. Cevap A bəndi. Dokuzun son. Deməli, A, B, vergül, C, D. 17,23. Deməli, çıxıblar, alınıb 25,64. Burada deyir ki, A plus B plus C cəmini tapın, deyir. Burada başınızı ağrıtmaya ehtiyac yoxdur. Azalan, çıxılan fərq, təni kimi fikirləşsəz, məhsul azalan tapmaq üçün fərqin üzərində məlum çıxılan gəlmək lazım. Yəni, A, B, C, D bərabərdir. 17,23 üzərinə gəlirsiniz, 25,64-ə. Onda A, B, C, D bərabərdir. 3-cü 4 gələnin 7-dir. 2-cü 6 gələnin 8-dir. Vergül sədən vergül qoyursunuz. 7-cü 5-in 12 kəsə 1 yadda. 1, 2, 3 yadda 1, 4. Deməli, A-yə uyğun 4 gəlir. A-yə 4 uyğun gəlir. B-yə 2 uyğun gəlir. C-yə 8 uyğun gəlir. D-yə 7 uyğun gəlir. Bunların cəmi tap deyir. Yəni A plus B plus C plus D bərabər. Bunları toplayacaqsan. 4-ün üstündə 2 gələn 6, 6-ın üstündə 8, 14, üstündə 7 gələndə 21. Cavab 21. C bəndi. Onuncu sual uşaqlar uyğunluqdur. Uyğunluqdur. A-nın, B-nin, C-nin qiyməti verir burada. Birinci yazılıbdır. A plus B çat C. Bərabər. A-nın yerini yazırsan 31,8, üstə gələk B-nin yerini yazırsan 14,25, çıxaq C-nin yerini yazırsan 19,6, bərabər. Birinci, bunların ikisini toplamalısınız. 6-da toplayaq. 31,8-in üzərinə gəlirik. 14,25. 0 artırdıq. 5, 10, 1 yadda, 4, 5 yadda 1, 6, 4, 46,5. Bərabər 46,5 çıxılsın 19,6. Bu səbəb buradan çıxacaqsınız. 19,6. 0 artırdıq. 5-dən 0 çıxan 5 qalır. Çıxa bilmir. 16 çıxan 4 qalır. Vergül. Buna bir dənə ayırırsan. 15-dən 9 çıxan 6 qalır. 3 qalır. 3-dən 1 çıxan 2. 26,145. Birincinin cavabı ifadənin qiyməti 26,145-ə bərabər. C bəndi uyğun gəlir. Qalan uşaqlar, özünüz bu şəkildə yazarsınız. Uşaqlar, videonu bəyənsiniz. Videoya gözəl yorumlar yazmağı, videonu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. İnşallah növbəti videolarda görüşlərdək. Sağ olun.